Nara xanım, Ermənistanın bu hazırki vəziyyəti çox çətin və acınacaqlıdır əslində. Yəni bir geosiyasi çıxılmazlıq vəziyyəti olaraq da adlandıra bilərik. Getdikcə bir poligona çevrilir. Böyük qüvvələrin deməli mübarizə apardığı bir poligona çevrilir və bu da təbii ki Ermənistan dövlətçiliyinin nə qədər kövrək xarakterə sahib olduğunu, müstəqilliyin nə qədər kövrək olduğunu göstərir. Xarici güc amillərinin Ermənistanın daxilindəki siyaseti dizayn ettiğini, her bir bürokratik sistemin çok parçalı, bölünmüş vaziyette olduğunu gösterir. Ona göre de burada bir taraftan Rusya, bir taraftan Avrupa İttifakı'nın, yani Fransa'nın hususuyla faallığıyla bir her bir bürokratik tehlikesizlik bürokratiyası uğrunda mübarize gelir. Onlara hakim olma uğrunda, Ermenistan'a hakim olma uğrunda mübarize gelir. O ki kaldı Rusya'nın Ermənistandan çıxarılması məsələsində bu çox çox problemli, mürəkkəb və Ermənistan dövlətçiliyinin tamamen yox olmasına gətirib çıxarda biləcək bir məsələdir. Niyə? Çünki birinci tarixən Cənubi Qafqaz coğrafyasında bu erməni proje devletini himayə edən, quran, onu yönləndirən, onun bütün hərbi bürokratik sistemini yaradan, onlara yol gösteren, onlara kadrlar hazırlayan Rusya olubdu. İkinci de bugün hazırki şəraitdə Ermənistan, Türkiye ve Azerbaycan'la düşmənçilik siyasetini devam ettirirken, bir taraftan da Rusya'nı karşısına alabilmez. Yani düzdür, bugün Ermənistan Paşinyan iktidarının siyaseti Rusya'dan uzaklaşarak daha çok belə deyək də balanslaşdırma siyaseti güya apararak Avropa İttifaqı ilə və Qərb dünyası ilə da yaxınlaşmaq siyaseti izleyir. Ama real politik dengeler ve vəziyyət Ermənistandakı vəziyyət tamamen başka meseleler ortaya koyur. Birinci mesela, Ermənistandakı atom elektrik stansiyasının vəziyyətini götürün. O atom elektrik stansiyası Rusya'dan materiallar gelmeden, destek olmadan öz faaliyetini hayata geçirebilmez. Veya oradaki bugün enerji durumu, yani Rusya'dan asıldığı, gaz asıldığı Ermənistan veya başka bir aspektten baksak, bu Lars yolu, hansı ki Ermənistan'ın mallarının Rusya'ya ihracatı bakımından çok önemli. Bu bir taraftan biz bilirik ki, Ermənistan'la Rusya ticaretinde de ciddi bir artım var. Bunun sebebi nedir? Rusya'nın sanksiyalar altına düşen mallar ki var, Rusya Qərb dünyası tarafından deməli sanksiyalara məruz qalıb. Onların bir çoxu Ermənistan üzərindən buraya ötürdür və çox qəribdir ki, əslində qəribədir ki, əslində çox belə paradoksaldır ki, Qərb dünyası, Avropa İttifaqı məsələdə deməli ikili standart siyasət həyata keçirir. Ermənistanın Rusiyaya qarşı bu sanksiyalar şəraitində aparmış olduğu bu şeyi görməməzlikdən gəlməyə çalışır. Ermənistanın əslində bir çox şirkətlərinə deməli yaptırım listəsinə siyasına alınmalıydı, amma bunu etmirlər Qərb Avropa İttifaqı. Rusiya ilə asıllıq bir çox sahələrdə var. Yəni Ermənistanın Rusiyadan asıllığı, orada hərbi bazasını götürsək, Türkiyə ilə sərhədlərinin deməli Rusiya tərəfindən qorunduğunu biz göz önündə bulundursaq, yəni bütün parametrlər üzrə Ermənistanın Rusiyadan qopması, aralanması mümkün görsəmdir hazırki geosiyasi şəraitdə. Ermənistan sadəcə nə ola bilər? Dərin mübarizə məkanına çevrilərək orada böyük qarşıdurmalar yarana bilər. Siyasi qarşıdurmalar yarana bilər. Və bir çox başqa istiqamətlərdə Ermənistan dövləti ciddi kataklizmlərlə qarşılaşa bilər. Bunun bütün bunların hamısını birlikdə düşündüyümüz zaman Ermənistanın ciddi stratejik qərarlar vermək zamanıdır. Ya milli maraqlar zəminində bir siyaset izleyerek Türkiye, Azerbaycanla normallaşmaya gitmeli, suç çarşısını imzalamalıdır. Revanşist, şovinist duygulardan arınmalıdır cəmiyyət ve dövlər. Real mənzərəni düzgün qiymətləndirməlidir. Avrasiyada artık oyun qurucu bir güc olan Türkiye-Azerbaycan ittifakı var. Ve Türkiye-Azerbaycan ittifakı ile razılaşmalıdırlar. Bu bölgədə varlıqlarını devam etmək istəyirlərsin. Bunun için ise milli maraqlar zəminində, məsələn, Azerbaycanlılar için bir olabilir. Eğer özleri için bir ne aktarlarsa, Azerbaycan hem Qərblə də, hem Rusya'yla da normal münasibetler çerçevesinde əməkdaşlıq edir ve milli maraqları ön plana çıxar. Onlar da eğer
İstəyirlərsə ki, Cənubi Qafqaza sülh və təhlükəsizlik mühiti gəlsin, istəyirlərsə ki, xarici qüvvələr müdaxilə olmasın, bir mübarizə poligonuna çevrilməsin, o zaman milli maraqları əsas götürərək nə bir mənalı şəkildə Qərbin, nə bir mənalı şəkildə Rusiyanın belə deyək də avuşuna atılmaq doğru yanaşma deyil. Yəni Ermənistanın bugünkü vəziyyəti çox təəssüflər olsun ki, bir milli dövlətçilik modelinin olmadığını göstərir. Daha çox xarici imperial dairələrdən idarə olunan qrupların Ermənistanda hakim olduğunu və dövlət xarakteri ala bilmədiyini göstərir. Məsələn, Qriqoryan açıqlamasında deyir ki, bizim Rusiya istəsəydi oradakı insidenti əngəlləyə bilər, qarşısını ala bilərdi. Məsələ bundan ibarət dövlətin özünün ordusu, kəşfiyyatı olmalıdır. Bir dövlət özü öz sərhədlərini qoruya bilməlidir. Əgər o dövlət müstəqil dövlətdirsə, bunu edə bilməlidir. Amma bunu edə bilmir. Bir tərəfdən Avropanı gətirir ölkəsinə, Avropa müşahidəçilər misiyasının sayını artırmağa çalışır. O bir tərəfdən də Rusiyadan bu qədər asıllığı ola-ola Rusiyaya müəyyən meydan oxumağa çalışır. Yəni bunların hamısını birlikdə düşündüyü zaman bir açmazın, ziddiyyətin problemin içərisində olduğunu görə bilərik Ermənistan.